Bu mövzu elə həmişə gündəmdədir. Biz nəzərə almalıyıq ki, və həmişə də hökumət qurumlarının cavabı olubdur ki, 47%-ə qədər büdcənin istiqaməti sosial istiqamətdir. Və bu günləri büdcədə olan imkanlar onu göstərir ki, həmən o müavinətlər verilir, köməklər göstərilir. Onlar həmən o uşaq pullarını əvəzləşdirir. Milyard yarımdan tutmuş ildə 2 milyard yarıma qədər uşaq pulu verməyə vəsait lazımdır. Bu da indi gəldi, biz satdıq xərc hissəsində 38-39 milyard manatı keçdik. Nəzərə alaraq ki, Azərbaycanın 3 istiqamətdə böyük xərcləri var. Elə birinci sosial xərclərdir, Qarabağdır, bir də müdafiə işlərimiz. Bununla əlaqədar deyilir ki, bu məsələyə baxıla bilər. Amma indi yox, gərək əsasən biz Azərbaycanın müdafiəsidir və Qarabağda gedən proseslərdir. Onları həyata keçirək, insanların təmin edək ki, Qarabağa qayıda bilsinlər. Daha çox bu vurgulanır. Mərhələ-mərhələ bu problemdə həll olunacaq. Bu günləri buna problem kimi baxmırlar. Bu günləri baxırlar ki, əsas məsələlər var, onlar həll olunsun və yaxın gələcəkdə, üzümüzə gələn 2-3 ildə bu məsələyə qayıtmaq mümkündür.